Mən Səmərova Gülnaz Mirzə qızı, Göyçay rayonunun Ərəb Cəbirli kəndində yaşayıram. Mənim müraciətim bundan bağlıdır ki, mənim evladım Səmədov Əli Azəroğlu 11 saylı cəza çəkmə müəssisəsində cəza çəkir. Sizdən çox xahiş edirəm, Cənab Prezident Mehriban xanım, mənim evladıma orada tibb baş idarəsi çox haqsızlıq elədilər. Evladım hətta orada aclıq elan edir. Orada aclıq aksiyası keçirir. Amma mənim evladımın orada həkim nəzarətini alan yoxdur. Çünki ora gedir. Kimi bütün sosial şəbəkələrə vermişik. Amma ora kim gedirsə o uşağı qəti şey eləmirlər. Deyirlər ki, heç nə yoxdur, bu uşaq yaxşıdır. Müəssisə rəisi uşağın ərizəsini gizlədir Şakir. Gizlədir, Şakir müəllim gizlədir uşağın müəssisə rəisi ərizəsini. Sizdən çox xahiş edirəm. Mənim evladımı ancaq bir dərdi budur ki, forma 88 düzgün doldurulmayıb, Rafael Mehdiyevdir, İftixar Qurbanovdur, Nicat Cəlilovdur. Tibb baş idarəsinin ucubatından mənim balam intihara gəlib çıxıb. Mənim evladım, mən gündə üstümə skoru gəlir, mən sabahdan yatmıram. Çox xahiş edirəm sizdən, cənab prezidentim, Mehriban xanım, nə olar, mənim səsimə səs verin. Mənim evladım orada çox təhlükədədir. Hər gün deyir ki, özümü öldürəcəm, amma mənim dirəliyim düzgün verilmədi. Mən bir ana kimi yatmıram sabahı kimi. Dəfin üstümə skoru gəlir. Oğlumun biri də hərbidə, Füzulidə hərbi əlildir. Yeriyə bilmir. O da birinci qrup əlildir. Bu oğlumda irisi xəstəlikdir. Buna da keçib o xəstəlikdən. Bunun dərliyi düzgün verilmir. Mən bilmirəm ki, nə eləyim. Hara müraciət edirəm. Mən ancaq fikirləşirəm ki, mənim cənab prezidentim ədalətlidir. Mənim səsimi ancaq o səs verə bilər. Mehriban xanım səs verə bilər. Çox sizdən qayış edirəm bir ana kimi. Diqqətinizə görə çox sağ olun. Təşəkkür edirəm hamınıza.